Bəli, məkanda enerji məsrəfi azalacaq. Efir məkanında yayım yeniləşdirilərək tutum daha da artacaq. Bunun reallaşması isə rəqəmsal yayıma keçdikdən sonra baş tutacaq. Mühüm imkanlar əldə olunacaqdır. Bundan başqa enerji məsrəfi azalacaqdır. Yəni bax bu yayımın özü üçün müəyyən enerji tələbatı vardır ki, onların azaldılmasına gətirib çıxardacaqdır. Ən başlıcası efir məkanının tutumunu artıracaqdır. Yəni efir məkanı vasitəsilə Azərbaycan efir məkanı vasitəsilə bu kanalların sayının artmasına gətirib çıxardacaqdır. Mütəxəssislər deyir ki, teleməkanın hazırki vəziyyəti real tələblərə cavab vermir. Yayım texnologiyası rəqəmsala keçdikdən sonra efir məkanında keyfiyyət yaxşılaşacaq. Hətta efir məkanında kanalların sayı da artacaq. Başqa sözlə, istənilən informasiya kanalın yaddaşında saxlanılacaq. İnformasiyaların artıq yadda saxlanması, həm onun müəyyən mənada, həm o ötürən tərəf, o informasiyanı yayan tərəf, eyni zamanda o qəbul edən tərəfin imkanları olacaqdır ki, o qəbul edilmiş informasiyanı yadda saxlaya bilsin. Teleməkan rəqəmsal yayıma keçdikdən sonra internet mühitinə də çıxış asanlaşacaq. Azərbaycanda televiziya kanalları ilə yayılan verilişlər süni fake internet vasitəsilə dünyanın istənilən nöqtəsində əlaqə yaradılacaq. İnternet istifadəçilər məkandan asılı olmadan, harda olmasından asılı olmayaraq Azərbaycan verilişlərinə həm onlayn olaraq, yəni o veriliş getdiyi vaxt ya da ki imkanları olmayanda başqa vaxtı, çünki artıq informasiya yadda saxlanıla bildiyi üçün ona görə də onu offline rejimdə, yəni istədiyi vaxtı, istifadəçinin o istədiyi vaxtı onu qəbul etmə imkanına malik olacaqdır. Mütəxəssislərin sözlərinə görə istər daxildən, istərsə də xaricdən teleməkana müdaxilələr olur. Bu isə verilişlərin göstərilməsində əngəllər yaradır. Nəticədə insanlar arasında narazılıqlar artır. Rəqəmsal texnologiyaların gəlişindən sonra televiziya məkanına qonşu ölkələrdən olan müdaxilələrin qarşısı alınacaq. Əngəllərə qarşı mübarizə aparmağa imkan verəcəkdir. Başqa sözlə, televiziyanın o qəbul olunan televiziya verilişlərinin keyfiyyəti çox yüksək olacaqdır. Buna isə 2 ildən sonra start veriləcək.